Əsmər çox sevincli idi. O gündəliyindəki beşlərə baxmaqdan doymurdu. Darvazanı açıb içəri girdi. Onu ilk qarşılayan dostu Qarışqıldı. Sevinirsən deyirsən, dərslərin yaxşı keçib? Əsmər dedi. Yaxşı yox, əla. Bugün düz 3 dənə 5 almışam. Yolda da neçə dəfə acıb baxmışam. Sən də bax Qarışqa. Qarışqa Əsmərin gündəlinə baxıb çox sevindi. Aferin dostum, bax belə, hər zaman yaxşı oxu, həm sən sevin, həm də biz. Əla qiymətləri aldığına görə səni mükafatlandırmaq istəyirəm. Məndən nə istəsən bu saat hazır edirəm. Əsmər elə sevindi ki, sevincindən bilmədi nə edə. Necə vaxtı pişik itmişdi. Əsmər hər yer axtarmışdı, hər yeri ələk-vərək etsə də pişik tapılmamışdı. Ümid dolu baxışlarını Qarışqaya zilləyib dedi. Neçə vaxtı dələm itib, onu taparsam? Niyə tapıram? Gəl gedək. Qarışqa dilinin altında sehirli sözləri pıçıldadı. Bir dəqiqə içində Qarışqa ilə Əsmər havaya qalxdılar. Əsmər qorxudan gözlərini yumdu. Qorxuram, qorxuram, biz ara uçuruq. Demir, sən bir şey mi deyib? Gedirik onu gətirək də. Əlbəttə, bilməsəm səni yaparım. Onlar səmada uçurdular. Əsmərin qəhqəhəsi hər tərəfə ilmişdi. Bir də ağappaq bir buludun üstündə dayandılar. Dostum, görürəm çox qorxursan. Burada biraz dincələk. Nəfəsini dər, yenidən uçarıq. De görüm, pişiyin adı niyə dələdi? Bunun günləri tarixçəsi var. Hər zaman hündür yerlərə çıxardı pişi. Belə hündür yerlərə çıxırdı ki, özü də düşə bilmirdi. Yuxarılara çıxdığı üçün ona belə adı vermişdim. İndi bildim. Kaş o vaxtlardan səni tanıyardım. Dələni aşağı özüm düşürərdim. Hə, kaş ki. Əsmər, əslində biz piyada gedə bilərdik. Amma istədim səni biraz əyləndirib. Əsmər əyilib hərdən yerə baxıb və yenidən gözdən elə möhkəm yumurdu ki, hər tərəf ağappaq pambığa bənzəyirdi. Çox sağ ol, əziz dostum. Doğrudan elə qəşəng əyləndim ki, sanki biz quş olmuşuq göydə uçuruq. Dostum, heç demədin axı, pişik nə vaxt idim? Bəlkə səndən güzüb gedim. Bunu mən səndən soruşmaq istəyirəm. Axı sən hər siri bilənsən, dələm çoxdan idim. O heç vaxt məni tərk etməzdi. O vəfalıdır. Məni elə çox istəyirdi ki. Qarışqa biraz fikrə gedib dedi. Öyrəndim. Düz deyirsən, o heç vaxt səni tərk etməzdi. Onu azdırıblar. Axı kim? Kim məni dələmə azdırıb? O yekəbər kişi, sizin qonşunuz. Bax, sənin pişini o azdırıb. Dələ onun cücəsini tutduğuna görə onu torbaya salıb və çox uzaqlara aparıb. Əsmər ağlamağa başladı. Ağlama Əsmər, o sağ salamatdır. Hazır ol, uçuruq, düz onun yanına. Qarışqa ilə bir andaca uçdular. Bax, buradır. Bu da sənin pişiyin. Əsmər gözlərinə inanmadı. Dələ onun qarşısındaydı. Onlar qucaqlaşdılar. Əsmər sevincindən ağlayırdı. Qarışqa da çox sevinirdi. Əsmər, bəsdir ağladın. Hazırlaş gedək. Sizi gözəl bir meşəyə aparacam. Orada bulaq başına biraz dincələk. Sonra evimizə dönərik. Yırtıcı heyvana da qorxuram. Görəsən qarşımıza çıxmaz ki. Ay Əsmər, qarşımıza çıxsa nə eləyəcək bizə? Niyə tez-tez yadından çıxır ki, sehrimiz var. Kim bizə hücum etsə, onu yuxladacam. Elə edəcəm, o dəqiqə yatacaq. Hazırlaşın, uçuruq. Havaya qalxdılar. Əsmər qeyri-ixtiyari gülməyə başladı.
Səmanı Əsmərin qəhqəhəsi bürüşdü. Xeyl uçduqdan sonra yerə inməyə başladılar. Doğrudan da gözəl, mənzərəli bir meşə idi. Qarışqa bulaq başında sevimli dostlarını yerə indirib dedi. Çox yorulduq, indi doyunca dincələrik. Əsmər bulaqdan doyunca su içdi. Gül gülü, bülbül bülbülü çağırırdı. Meşədə bir gözəllik var idi ki, gəl görəsən. Ağaclarının arxasından yəyək bir ay çıxdı və Əsmərə tərəf gəldi. Bunu görən dələk onun iki caynaqları ilə cırmaqlamaq istəyirdi ki, birdən ay əsnəyib yerə uzandı və anidən dərin yuxuya getdi. Qorxma dostum, mən buradayım. Gördün? Gördüm, əziz dostum, gördüm. Deyir, ucadan güldü. Səhər dincəldikdən sonra Əsmər ilə getmək istədiyini söylədi. Qarışqa, bu saat, deyir, sihirli sözünü pıçıldadı. Dostlar əl ilə verib havaya qalxdılar.